Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Müsavat Partiyasının başqan müavini Elman Fəttahdır. Elman bəy, xoş gəlin studiyamıza. Salam edirik sizi. Elman bəylə biz gündəmdə olan bir çox məsələlər barəsində danışacağıq. Elman bəy, elə başlayaq. Son həftədə diqqət mərkəzində olan bir məsələdən Müsavat Azərbaycan Xalq Cəbhəsi Birliyi barəsində söhbətlər getdi və mətbuatda da bu barədə xeyli yazılar yazıldı. Nə baş verir? Əvvəlcə özünüzdən öyrənmək istəyərdik. Buyurun. Biraz düzəliş eləyim. Birlik yox, əməkdaşlıq məsələlərinin axtarışıdır. Müsavat Partiyası 2014-cü il dekabr ayında keçirdiyi məclisdə üzü bu yana 2015-ci il fəaliyyət planına daxil eləmişdi. Xüsusi bir məsələni ki, müxalifət daxili intriqalar, müxalifət daxili mübarizə, bütövlükdə düşərgənin və Azərbaycanda demokratik prosesin aparılmasına zərər vurur. Ona görə də özünün prioritet siyasətlərindən biri bunu elan etmişdi. Mübarizənin müxalifətin daxilindən çıxarılıb hakimiyyətə qarşı yönləndirilməsi. Bu konsepsiya çərçivəsində Müsavat Partiyası elan elədiyi funksional əməkdaşlıq məsələlərini konkret şəkildə həyata keçirmək üçün addımlar atmağa başladı. Bu müstəvidə Azərbaycanın digər ciddi müxalif siyasi təşkilatı olan Xalq Cəbhəsi Partiyası ilə münasibətlərin normallaşdırılmasını, bütövlükdə Azərbaycanda müxalif düşərgənin maraqlarına uyğun olması Müsavat Partiyası baxımından dəyərləndirilmişdir və bu yöndə davamlı addımlar atılıb. Son dövrlər olan məsələlərdə yenə də həmin siyasətin davamı idi. Çünki zaman-zaman bu iki siyasi partiya arasında müəyyən ittihamlar və yaxud qarşılıqlı tənqidlər ortaya çıxır ki, bu da ümumi işin ziyanlı olan bir məsələdir. Bu məsələləri aradan qaldırmaq üçün mümkün olduğu qədər hər iki siyasi partiya arasındakı münasibətlərin düzəldilməsi üçün həm də yeni həbsdən çıxmış Müsavat Partiyasının başqan müavini Tofiq Yaqublu da bu məsələdə çox israrlıdır. İsrarlı və arzuludur. Mən isə öyrənirəm ki, bu doğrudur, həm də Müsavat Partiyasının siyasətinə uyğun məsələdir. Növbəti bir mərhələ kimi bir daha Müsavat Partiyasının başqanı bu işə şəxsən Tofiq Yaqublunu görəvləndirməklə növbəti dəfə biz bu məsələyə cəhd eləmək istədik. Yəni, məsələnin mahiyyəti bundan ibarətdir. Əsas hədəf mübarizənin müxalifətin daxilindən çıxarıb hakimiyyətə qarşı yönətməkdir. Elman bəy, amma deyəsən partiyanın daxilində də fərqli fikirlər var. Misal üçün, Tofiq Yaqubludan daha çox belə görünür ki, o istəyir ki, bunlar baş versin, əməkdaşlıqda daha çox Tofiq Yaqublu maraqlıdır, amma digər başqan müavini Gülağan Aslanlının biz mətbuata verdiyi çox kəskin açıqlamanı da gördük. Bu nə ilə bağlıydı? Mən oxumamışam. Hansı kəskin açıqlamanı? Azərbaycan Xalq Cəbhəsi Partiyası haqqında verdiyi açıqlamadan gedir söhbət. Gülağan Aslanlı ümumiyyətlə, təbiət etibarı ilə kəskin açıqlamalar verən bir siyasətçi deyil. Xüsusilə də müxalifət daxili münasibətlər haqqında Gülağan Aslanlının kəskin açıqlaması... Söhbət Tofiq Yaqublu deyil. Xalq Cəbhəsi Partiyası haqqında biz belə bir partiya ilə təxminən əməkdaşlıq etməkdə maraqlı deyilik deyə bir açıqlaması var. Mən isə deyirəm ki, ola bilər hansısa mətbuat orqanı bunu təhrif eləmiş olsun. Çünki Gülağan Aslanlı ilə biz hər gün görüşürük. Gülağan Aslanlı Müsavat Partiyasının icra aparatının rəhbəri və Müsavat Partiyasının siyasətini çox doğru bilən və o siyasətin müəyyənləşməsində iştirak edən şəxslərdən biridir. Heç bir halda mən onunla razılaşa bilmərəm ki, Gülağan Aslanlı az əvvəl sizin ifadə elədiyiniz tərzdə bir açıqlama versin. Ola bilsə, mən bir qədər təhrif də eləyə bilərəm, çünki əlimdə indi heç bir mənbə yoxdur. Çünki mən izləyirəm, biz bir-birimizin açıqlamalarını izləyirik, çünki bu bütövlükdə Müsavat Partiyasının siyasətinə aid olan məsələlərdir. Mən də o məsələyə rast gəlməmişəm Gülağan Aslanlının belə açıqlamasına. Əgər saati desəydiniz, bir də baxmaq olardı. Amma sizə əmin edeyim ki, əgər o ifadədə bir məsələ varsa, o Gülağan Aslanlının dedikləri yox, hansısa formada bir təhrif məsələsi ola bilər. Ola bilər ki... Verilişdən sonra mən həmin mənbəni çalışaram, kitabımı sizə göstərim. Məsələn, ola bilər ki, hansısa funksioner hal-hazırda Müsavat Partiyası ilə Xalq Cəbhəsi arasında əməkdaşlığın mümkünlüyünün real görünmədiyi haqqında açıqlama versin. Bu, bütün ictimaiyyədə də aşağı-yuxarı bu qənaətdədir ki, hələlik bu münasibətlər əməkdaşlığa imkan verən həddə deyil.
Bu açıqlama verilə bilər, bu analiz şəklində belə bir açıqlama verilə bilər, amma maraqlı deyil məsələsi, inanmıram olsun. Cəhd edirsiniz, amma nəticə nədir? Nəticə varmı? Uğurlu nəticələrə yaxınlaşmaqdasınızmı? Deyə bilmərəm, nəticə var, amma dediyim kimi, bizim əsas məqsədimiz Azərbaycan ictimaiyyətinə Sol Partiyasının bu mövzudakı mövqeyini açıq və aydın şəkildə göstərməkdir. Mən elə gəlir ki, biz Azərbaycan ictimaiyyətinə açıq və aydın şəkildə iki mühüm məsələni göstərə bilmişik. Bir, mühüm məsələ ondan ibarətdir ki, mübarizənin müxalifətin daxilində getməsi bir mənalı şəkildə hakimiyyətin maraqlarına xidmət edir. Biraz açsam, iki konsepsiya var. Konsepsiyanın biri hökumətindir. Hökumətin konsepsiyasına görə mübarizə müxalifətin daxilində getməlidir və hakimiyyət o qədər də açıq hədəfdə olmamalıdır. İkinci konsepsiya Müsavat Partiyasına aiddir. Mübarizə müxalifətin daxilindən çıxardılıb, hakimiyyətə qarşı yönləndirilməlidir. Son cəhlərdə də mənə gəlir Azərbaycan ictimaiyyətində bu iki həqiqət aydın şəkildə göründü. Həqiqətlərdən biri odur ki, mübarizənin müxalifətin daxilində getməsi, bütövlükdə Azərbaycan cəmiyyətini və demokratik düşərgənin, Azərbaycanda demokratik prosesin gedişatına çox ciddi zərbə vuran məsələdir. İkincisi, Müsavat Partiyası bu məsələni aradan qaldırmaq üçün bütün iradlara, bütün qeydlərə və s. məsələlərə baxmadan israrlı şəkildə bu siyasətini davam etdirir. Qarşı tərəf, sosial şəbəkələrdə adətən qarşı tərəf, yəni söhbət Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvlərindən gedir. Onlarla bir masa arxasında oturduğunuz barəsində hətta Milli Şuranın üzvlərindən də olan bəzi üzvlər var. Fotolarınız yayılıb və bunu bir çoxları cəbhə, müsavat birliyi artıq yaxınlaşır kimi də qələmə verirlər. Qarşı tərəfin reaksiyası necədir bütün bu söhbətlərə? Alsan deyil. Dediyim kimi, hələlik bu bir tərəfli prosesdir. Sol Partiyası ictimaiyyətə açıqlayıb, dediyim kimi, bizdə partiyanın həm fəaliyyət planına bu məsələ ciddi şəkildə salınıb, az əvvəl izah elədim. Həmçinin son dövrlər üçün olan cəhlərdə də rəsmən partiya başqanının rəsmi bir qərarı var ortada. Bu əməkdaşlıq məsələlərinin axtarışları ilə bağlı başqan müavinlərindən birinin görevləndirilməsinə dair. Amma deyək ki, Xalq Cəbhəsi Partiyasında belə bir məsələ yoxdur ki, kimsə bu məsələyə görevləndirilib ki, Müsavat Partiyası ilə əməkdaşlıq məsələlərini müzakirə eləsin və yaxud da şəxsən mənə Xalq Cəbhəsi Partiyasının adından olan bir məsələ aydın deyil ki, Müsavat Partiyasının bu addımına tövlükdə bu mübarizənin müxalifətin daxilindən çıxardılması məsələsində hansısa rəsmi bir mövqeyi bəlli deyil. Amma buna baxmayaraq, biz hesab edirik ki, bu biraz zaman ala bilər, hansısa formada mümkün olduğu qədər, dediyim kimi, uzaq və yaxın hədəflər məsələsində işimizi davam elətdiririk. Ən yaxın hədəf ittihamların dayandırılmasıdır. Biz istəyirik ki, müxalifətin enerjisi daxili məsələlərə sərf olunmasın. Bunu belə biz uğur hesab edirik ki, əgər müxalifət daxili intriqalar, müxalifət daxili ittihamlar belə dayanmış olsa, hələ hansısa məsələlərdə əməkdaşlıq olmadan. Bu belə uğurdur. Buna nail olduqmu? Düşünmürəm ki, hələ buna da nail olmuşuq. Heç bir nailiyyətin olmaması belə, yenə də o demək deyil ki, bu məsələ uğrunda cəhlər olmamalıdır. Cəhlərimiz doğrudur. Düzgün istiqamətdədir. Hələlik müsbət bir cavablar bu cəhlərə uyğun yoxdur, amma bu deməkdir ki, biz bununla deməliyik ki, yəni bu artıq mümkün olmur, baş tutmur. Baş tutana qədər demirəm ki, israrla hər məsələlər davam eləməlidir, çünki bu çox incə məsələdir. Bəzən bu münasibətlərə cəhd etmək, əslində bu münasibətlərə ziyan da vura bilər. Sakit münasibətləri yerindən tərpədib, ittihamlara da çevirə bilər. Ona görə də zamanında, uyğun vaxtında bu məsələlər davam eləməlidir. Görünür ki, açıq demək lazımdır. İndi hələlik bu məsələlər qarşılıqlı, hər iki tərəfin, məsələn, qarşı tərəfində maraq göstərəcəyi və
cəhd edəcəyi səviyyəyə gəlib çatmayıb. Yaxın bu 23 ildə, son 23 ilə biz nəzər saldıqda Müsavat və Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir neçə dəfə bir yerdə birləşib və ayrıldıqlarının da şahidi olmuşuq və eyni zamanda bu məsələdə son günlər yayılan bu məsələdə insanların da fərqli baxışları var. Bir çoxları həqiqətən də bu iki partiyanın bir yerdə olmasını və birgə mübarizə aparmasının tərəfdarıdır. Digərləri isə artıq bu birləşib ayrılmaları əsas gətirərək onların bir yerdə deyil, ayrı-ayrılıqda fəaliyyət göstərməsinin tərəfdarıdır. Sizcə birgə fəaliyyət nəyə nail olur? Əvvəl onu deyim ki, hər iki məsələdə mənə qədər haqq var. Xüsusilə də dediyiniz kimi ki, əvvəllərdə müəyyən birliklər olub, sonra dağılıb. İlk baxışdan bu məsələdə haqq var. Amma siyasət biraz peşəkar məsələdir, ciddi şəkildə peşəkar məsələdir. Əməkdaşlıq məsələləri, müəyyən bir hədəf uğrunda birgə fəaliyyət məsələləri əbədi olmamalıdır. Əbədi də ola bilməz. Bunu peşəkar nöqtəyi nəzərindən anlayışla qarşılamaq lazımdır. Mən hesab edirəm ki, müxalifət düşərgəsində münasibətlər seçkilər arası devirdə normal və qarşılıqlı sayğı müstəvisində getməlidir. Seçkilər ərəfəsi devirdə isə mümkün olduğu qədər bu məsələlər biraz konsolidasiya olunmalıdır, yaxınlaşdırılmalıdır. Ümumi hədəflər uğrunda konkret funksional məsələlərlə bağlı razılıqlar əldə olunmalıdır. Birgə fəaliyyətə cəhd olunmalıdır. Seçkidən sonra isə bu birgə fəaliyyət niyə əbədi davam edən bir ittihamlar olmamalıdır? Bunun son nümunəsi var. Mən sizə son nümunəsini gətirim. 2015-ci ilin parlament seçkiləri ilə bağlı Müsavat Partiyası Real Hərəkatı və Nida Vətəndaş Hərəkatının seçkilərlə bağlı ümumi məsələləri ehtiva edən, tərəflərin üzərinə hansısa ağır öhdəliklər də qoymayan bir əməkdaşlıq müstəvisi formalaşdırdıq. Bütün seçki prosesi devrində bu əməkdaşlıq formatını vicdanla davam etdirdik. Seçkidən sonra da seçkinin nəticələrinə dair bircə bəyannamə ilə çıxış etdik. Amma bu gün ortada elə bir ittiham yoxdur ki, niyə Real Hərəkatı ilə Müsavat Partiyası bircə deyirlər, niyə Nida Vətəndaş Hərəkatı ilə Real bircə deyil, niyə Müsavat Partiyası ilə Nida bircə deyil. Görürsünüzmü, işə peşəkar yanaşanda bu məsələ bu şəkildə də gedir. Bu gün Müsavat Partiyasının Real ilə hansısa məsələlərdə bircə fəaliyyəti varmı? Yoxdur. Seçkilər dövründə var idimi? Var idi. Baxın, amma məsələ konkret olaraq seçkiləri hədəflənmiş bir əməkdaşlıq idi. Amma Müsavat Cəbhə Birliyi adətən seçkilərə deyil, ümumiyyətlə mübarizəyə hədəflənmiş. Ən azından dediklərinizdən belə başa düşdüm. Yəni gücü başqa bir yerə, bir yerə sərf eləməkdən gedir. Fundamental mübarizədir. Əslində o da bütün məsələlərdə siz baxın, bütün nümunələrə görsəniz, bunlar seçki hesablanmış birliklərdir. Ən sonuncusu Milli Şuradan tutmuş. Ondan əvvəlki 2010-cu il parlament seçkilərində Müsavat Xalq Cəbhəsi bloku, ondan əvvəl 2005-ci ildəki Azadlıq bloku, ondan əvvəl 2003-cü ildə Müsavat Partiyasının dominantlığı ilə formalaşmış bizim Azərbaycan bloku və s. və s. Hər hansı birinə baxmış olsaq, bunların hər biri qarşıdan gələn seçkilərdə gücün bir yerə toplanıb, ümumi hədəf uğrunda mübarizəsinə hesablanıb. Amma təəssüflər olsun ki, həm 2005-ci il Azadlıq bloku, həm 2010-cu il Müsavatla Xalq Cəbhəsinin birgə yaratdığı seçki bloku, hər birinin adı seçki blokudur. Həmçinin də 2013-cü ildə yaradılmış Milli Şura ilə bağlı məsələ seçkidən sonra qarşılıqlı ittihamlara çevirdi və biz bunu düzü çox ağrısını çəkirik. Dediyim kimi, biz işlə peşəkar şəkildə məşğuluq. Biz belə yanaşırıq ki, əslində normal olan budur ki, müəyyən hədəf uğrunda mübarizəni aparırsınız. Onun aktuallığı aradan qalxdıqdan sonra münasibətləri əvvəlki müstəvidə davam etdirmək üçün ümumi hədəf də yoxdur. O zaman münasibətlər normal müstəvidə davam eləməlidir. Yəni, qarşılıqlı sayğı müstəvisində davam edir. Azərbaycanda siyasi məsələlərlə bağlı ciddi bir hədəf ortaya çıxdıqda, nəyindən asılı olmayaraq, məsələn, tutaq ki, 28 may Azərbaycan Cümhuriyyətinin il dönümüdür yaradılmasının. Biz arzu edirik ki, bu məsələdə Azərbaycanın bu işi icra edən müxalif siyasi düşərgəsi bircə getsin. Məsələn, saat 11-də biri, 12-də biri olmasın. Bu mümkündür. Hə, bircə getməsələr də burada faciə yoxdur. Amma
Yəni bircə getmələrinə mane olan bir məsələ də yoxdur. Çünki hədəf eynidir. Və qısa bir günlük bir məsələdir. Bir öhdəliklər yaratmır. Siz dünən bir yerdən idiniz, səhər niyə bir yerdə olmadınız, öhdəliyi də yaratmır. Bəzən görsən bu da mümkün olur. Məsələn, elə bu son cəhdlərimizdə biz bunu da təklif eləmişik. Hələlik bir müsbət cavabdan eşitməmişəm. Mənfi də varmı, yoxmu, yəqin bir neçə gün ortaya çıxacaq. Yəni demək istədiyim odur ki, bax bu Real Nida və Müsavat Partiyasının 2015-ci il parlament seçkilərindəki misalını mən hesab edirəm ki, Azərbaycan siyasət tarixində daha sonralar da araşdırılmalıdır, müqayisə olunmalıdır və siyasətə peşəkar davranış nümunəsi kimi təqdim olunmalıdır ki, baxın, bircə fəaliyyət bu şəkildə olur. Heç bir xüsusi kampaniya aparmadan ki, biz birləşdik, biz gəlirik, artıq hamımız bir yerdəyik, bu da olmuyor. Bircə bəyannamə yaymışıq ki, seçkiyə münasibətimiz bundan ibarətdir. Seçki ilə bağlı bu işləri biz birlikdə koordinasiya edəcəyik ki, eləmişik. Seçkidən sonra da seçkilərin nəticəsi budur. Biz bu seçkilərin nəticələrini qəbul etmirik və yenidən parlament seçkilərinin keçirilməsi tələbi ilə bircə bəyannaməni yaymışıq. Məsələni bununla da yekunlaşdırmışıq. Və nə Realdan, nə Müsavat Partiyasından, nə Nida Vətəndaş Hərəkatından bir-birinə qarşı, axı biz dünən bir yerdə idik, bu gün niyə bir yerdə deyilik, kimi bir ittiham çıxmayıb ortaya. Bu nümunə həm Müsavat Partiyasının xalq cəbhəsi arasında, həm digər təşkilatlar arasında formalaşmasını biz arzulayırıq. İstəyirik ki, bu məsələlər peşəkarlaşsın. Ona görə də, təşkil edirəm, 2014-cü ilin yanvar ayından Müsavat Partiyası siyasi təşkilatlar arasındakı münasibətlərə dair funksional əməkdaşlıq konsepsiyasını təqdim edib. Biz demək olar, əksər siyasi təşkilatlara funksional əməkdaşlıqla bağlı təkliflərimizi və sənədlərimizi göndərmişik. Demişik ki, hansısa məsələlərlə bağlı biz konkret bir müqavilə bağlayaq, razılaşma imzalayaq, bir-birimizə aydın olsun ki, bu məsələdə bizim üzərimizə düşən nədir, sizin üzərinizə düşən nədir? Münasibətlərimizi rəsmiləşdirək və tənzimləyək. İctimaiyyətə də aydın olsun ki, bu birləşmə deyil, bu belə birlikdə nəyəsə eləmək deyil. Bu konkret bir məsələ ilə də bağlıdır. Həm hər iki siyasi təşkilatın üzvləri bu məsələyə böyük bir məsələ kimi baxmasınlar. Eyni zamanda da sabah o proses başa çatanda yenə də həm ictimaiyyət, həm hər iki siyasi təşkilatın üzvləri, xüsusilə də rəhbərində təmsil olunan şəxslər bu məsələyə peşəkar yanaşsınlar və artıq bu məsələnin müharibə olduğunu qələmə verməsinlər. İstəyimiz bundan ibarətdir. Bu məsələnin üstünə insanların daha çox getməsi həm də məntiqlə onu deməyə əsas verir ki, görünür ki, gözləntilər çoxdur hər iki partiyadan. Gözləntiləri çoxdur və ona görə də məhz bunların hətta birləşib ayrılmaları belə onlara pis təsir etdiyi kimi onların da bir yerdə olmalarını da istəyənlər, arzulayanlar çoxdurlar. Amma həm də bir məsələ var Elman bəy, ümidləri doğrultmayıb heç vaxt bu birliklər, hətta tək partiyalarla bərabər birliklər də. Yəni, belə qələmə verənlər də var ki, bu birliyin bir yerdə iki partiyanın olmasını istəyənlər həm də ona görə istəyirlər ki, kənardan özlərinin sayını bir qədər çox göstərsinlər. Bu fikirləri münasibət. Bu aysəli məsələdir. Mənə gəlir ki, o birliklərin hər biri əslində öz hədəflərinə çatıblar. Ən çox ittiham olunan 2013-cü ildə yaradılmış Milli Şura ilə bağlı hədəflərdirsə, mən deyim ki, Milli Şura 2013-cü ildə öz hədəflərinə çatıb. Milli Şuranın mənim qavradığım və əksəriyyətin də məncə razılaşacağı hədəflərindən biri 2013-cü il prezident seçkilərində müxalifətin iştirakını təmin etmək, çünki çox dağınıq bir mövqələr vardı ki, iştirak etməyə, iştirak etməyin nə mənası var, onsuz da dəyişmək olmur, represiya güclüdür, avtoritarizm möhkəmlənib, saxtakarlığın qarşısını ala bilmirik və s. Başqa bir fikir də ondan ibarət idi ki, mübarizə daim olaraq davam etməlidir, bütün mübarizə mühitlərindən istifadə etmək lazımdır, xalqla təması qurmaq lazımdır, həmçinin də baş verən saxtakarlıqları sənədləşdirib, fiks eləmək lazımdır ki, bu seçkilər saxta keçdi. Seçkilər saxta keçdi haqqında atmosferə cümlələr və ehtimallar yox, konkret faktlar və sənədlər qoymaq lazımdır. İkinci hədəf bu seçkilərdə müxalifət düşərgənin mümkün qədər bir namizədlə çıxış etməsinə nail olmaq idi. Həm 2013-cü ildə bütün əsas müxalifət təşkilatlarının seçkidə iştirak etməsinə nail olduq, həmçinin də bütün əsas müxalifət siyasi təşkilatların bir namizədi müdafiə etməsinə nail olduq.
Üçüncü kimi seçkilərin nəticələrinə dair saxtalaşdırılmış seçkilərin nəticələrinin sənədləşdirilməsi işini çox yaxşı səviyyədə icra etdik və ən nüfuzlu seçkilər üzrə müşahidənin monitoringini özündə daşıyan ATƏT-in İnsan Haqları Bürosunun hesabatında seçkilərin 58%-nin saxta keçdiyi haqqında rəsmi bir mövqeyə nail olduq və hədəfə çatdı. Hədəfə çatdıqdan sonra bu məsələlərdə yaranmış müəyyən fikir ayrılıqları müqəddəsləşdirmək, yəni bu qurum müqəddəsdir, bu qurum əbədi davam eləməlidir, mövqələri yanlış idi və o yanlışın ucbatından da münasibətlərdə bu cür problemlər yarandı. Yəni, istər 2005-ci ildəki azadlıq blokunun hədəfləri olsun, hədəf 3 siyasi partiyanın birlikdə fəaliyyətinə nail olmaq seçkidə və daha nüfuzlu namizədlərlə çıxış edərək, gücü bir yerə qoyaraq seçkidə qələbə qazanmaq idi. Buna nail olundu azadlıq blokunun 50-dən artıq namizədinin qalib gəldiyi təkzib olunmaq faktlarla əsaslandırılmışdı. Bunu daha sonra Avropa Məhkəməsinin qərarları da təsdiq elədi. 2010-cu ildə yenə də bircə fəaliyyət nəticəsində biz müəyyən hədəflər vardı, ona nail olduq və seçkidən sonra sizin dediyiniz məsələyə mübarizə formatı kimi İctimai Palata şəklində seçkilər arası devirdə qarşılıqlı bir siyasi partiyaların üzərinə ağır öhdəlik qoymayan bir formatda nə qədər uğurlu, nə qədər uğursuz müzakirə oluna bilər, o formatda davam elədik. Birlik, bircə məsələlərdə yox. Ona görə də mən o fikrin əraldı deyirəm ki, əslində bir uğur gətirməyib. Uğur ölkədəki hakimiyyət dəyişikliyindən söhbət gedirsə, bu çox geniş bir resurs tələb edən məsələdir. Hələlik bu arxada qalan dövrdə müxalifətin resursları Azərbaycanda hakimiyyət dəyişikliyinə kifayət eləməməsinin obyektiv səbəbləri, daha böyük ölçüdə obyektiv səbəbləri var. Subyektiv səbəbləri də kimlərsə qeyd edirsə, onlarla da razılaşmaq mümkündür, müzakirə etmək olar. Mən istəyirəm bir qədər də ölkə gündəmi barəsində danışaq. Ötən həftənin ən çox səs-küyə səbəb olan məsələləri heykəl yazmaqda təqsirləndirilən iki gəncin narkotik ittihamı ilə həbs məsələsidir. Mən Müsavat Partiyasının bununla bağlı mövqeyini bilmək istəyərdim və hətta belə deyək, bundan sonra da həbslər və digər şəxslərin üzərinə olan baskılar davam edir. Bildiyimə görə yayılan məlumatlarda göstərilir ki, xaricdə yaşayan bir Azərbaycanlının, yəni mühacirətdən mi, yoxsa bilmirəm, xaricdə təhsil alan mı bir gəncin də ailəsinə baskı var bu baxımdan ki, o da sosial şəbəkələrdə bununla bağlı, bu məsələ ilə bağlı bəzi fikirlər səsləndirib, indi onun üzərinə də, onun bir neçə yaxın qohumlarını da həbs etməklə hədəli edirlər. Bunlarla bağlı Müsavat Partiyasının mövqeyi. Əvvəl onu deyim ki, heykəl hadisəsi ilə bağlı hökumətin apardığı repressiyaya qarşı Müsavat Partiyasının kəskin mövqeyi yayılıb. İctimaiyyətə məlumdur. Biz çox qəti və kəskin mövqe bildirmişik. Həbslər qanunsuz və haqsızdır. Bu qeyd oldu. Hakimiyyətin bu davranışlarına gəldikdə isə burada məsələ əslində burada belə biraz dırnaq arası görsək, müsbət məsələlər də var. Nədən ibarətdir? İlham Əliyev hakimiyyəti özünün idarə etməsini günü-gündən daha möhkəm avtoritarizmə doğru aparmaq məcburiyyətini yaşayır. Nəinki istəyini, hətta məcburiyyətini yaşayır. Çünki onun ölkəni idarə etməklə bağlı yumuşaq instrumentlərinin tamamı tükənib. Bu dəqiqə İlham Əliyev öz hakimiyyətini qorumaq üçün ən sərt və ən sonuncu instrumentlərə möhtac qalıb ki, bu da repressiya instrumentidir. Qısa bir zamanda bundan biz bəzi siyasi məhbusların azadlığa buraxılmasını və müəyyən qədər həbslərin səngiməsini müşahidə elədik və dərhal bunu proses davam edərsə hakimiyyətin bütövlükdə hakimiyyətin itirilməsi ilə nəticələnəcəyi qənaiyyəti yenidən başqa heç bir ölkəni idarə etmək üçün instrument sahib olmadıqlarına görə repressiya müstəvisinə qayıtmağa vadar edib hökuməti. Son üsuludur. Mən düşünmürəm ki, bu uğura aparacaq hökuməti. Bu sonuncu instrumenti də yaxın zamanlarda tükənəcək və biz hamımız bunun şahidi olacaq. Heykəl hadisəsi ilə bağlı məsələ. Mən özüm buna şəxsi münasibətim ondan ibarətdir ki, bu heykəl hadisəsini səhv eləmirəmsə 58-ci ildə Qız Qalasına
Azərbaycanın bayrağı. Cümhuriyyətinin bayrağını bayrağı. Asmış Çingiz Abdullayev və digər onun Nicat səhv eləmirəmsə adında, Nicat Hilaloğlu adında bir dostunun hərəkəti ilə qiymətləndirirəm. Çünki onlar da əslində başlarına gələcək hadisənin nə olacağını bilə-bilə öz fədakarlıqlarını, cümhuriyyət dəyərlərinə, Azərbaycan suverenliyinə, müstəqilliklərinə, sadiqliklərini, buna olan vicdanlı münasibətlərini Azərbaycan ictimaiyyətinə hələ o devirdə belə çatdıra bilmişdilər. Bunun çox böyük rezonansı olmuşdu, nə qədər cizlətməyə çalışsalar. İndiki heykəl hadisəsi də, ilk növbədə mən onu deyim ki, mənə aydın deyil və mən bilmirəm o hadisəni konkret kimlər eləyib. Hələlik mənə aydın deyil bu. Ümumiyyətlə bilmirəm. Düşünmürəm ki, həbs olunan şəxslər, mən hələ düşünmürəm ki, həbs olunan şəxslər eləmişdi onu və yaxud necə. Amma istənilən halda heykəl hadisəsi... Yəni, onların o heykəli yazmaqları barədə hələ ki, heç bir fakt ortalığa qoyulmayıb. Heç bir fakt ortalığa qoyulmayıb. Kimin yazmasından asılı olmayaraq mənim münasibətim bu məsələyə belədir ki, bu, mənə elə gəlir, bütün Azərbaycan ictimaiyyətinin sirkələndiyi bir hadisədir. Heç bir halda Azərbaycan ictimaiyyətini bir bütə sitayiş eləməyə vadar eləməyin mümkün olmayacağı haqqında mesajdır. Məncə mesaj çox yaxşı alınıb. Kim eləməyindən asılı olmayaraq dediyim kimi mən bunu Azərbaycan tarixində totalitarizmə qarşı ikinci bir tarixə yazılacaq cəhd kimi qiymətləndirir. Amma heykəllər yıxılmalıdırmı? Bax, maraqlı məsələ budur. Çünki Məmməd Əmir Rəsulzadənin heykəlinin hansısa birinin üzərinə bir çuval keçiriləndə və yaxud da ki, bir yerdən başqa yerə götürüləndə bütün insanlar buna etiraz, əksəriyyət buna etiraz səsini çıxarır. Həmin heykəlində üzərinin yazılmasına yəqin ki, bu hakimiyyət etiraz səsini çıxarmalı idi. Bilirsiniz, məsələ nə yerdədir? Mənim fərqli münasibətim var heykəl mövzusuna. Əvvəla mən bu məsələyə çox əhəmiyyətsiz bir iş kimi baxıram. Yəni, kimlərinsə heykəli varmı, yoxmu məsələlərinə. Bu mənim şəxsi qənaətimdir. Baxır məqsədə. Qoyulan heykəl bir bütləşdirmə məqsədi daşımırsa, bu normal bir şeydir. Məsələn, İngiltərədə parlamentin qarşısında Churchill'in heykəli var, amma Churchill'ə İngiltərədə heç kəs biyyət eləmir və yaxud da belə bir siyasət yoxdur. Ona görə də o zərərli bir məsələ də deyil, bir xatirədir. Amma əgər heykəl bir bütləşdirmə, bir ideolojiləşdirmə mahiyyəti daşıyırsa, Leninin heykəlləri, Stalinin büstləri, indiki dövrdə Azərbaycanda Heydər Əliyevin heykəlləri, bu tamamilə başqa bir cəmiyyət üçün zərərli bir marağa xidmət edən bir haldır. Ona görə məsələyə bu şəkildə yanaşmaq lazımdır. Qaldı heykəllərinin yıxılması məsələsi də, bu biraz tərəddüdlü məsələdir. Məncə, bunu da ideolojiləşdirmək olmaz. Sanki heykəllər yıxılan kimi cəmiyyət demokratikləşir, belə bir şey yoxdur. Məsələn, Leninin heykəllərindən dediyim qədər qalanı olmayıb, amma neobolşavizm Azərbaycanda hakimiyyətini davam elətdirir. Ona görə də mənə gəlir ki, bütləri küçələrdə yıxmaqdan daha effektlisi beyinlərdə yıxmaq məsələsidir. Gələcəkdə də, əgər ölkədə Azərbaycanda hakimiyyət dəyişikliyi baş verəcəksə, ki, mən əminəm ki, yaxın zamanlarda bu baş verməlidir, Azərbaycan demokratikləşəcək, buna mənim inamım tamdır. O dövrdə də bir heykəllərə qarşı böyük bir hücumun təşkil olunmasını mən əslində yenə də demokratikləşmə prosesinə faydalı bir məsələ kimi qiymətləndirə bilmərəm. Heykəl, bir tənzimləmək olar bu məsələləri, amma həm də indiki hakimiyyət də başa düşməlidir ki, insanları bu qədər sıxışdırmaq, bu qədər qəzəbləndirmək olmaz. Sabah o insanlar bu və ya digər formada xalqın qəzəbindən əgər yayına biləcəklərsə, bütün qəzəbin yerindən tərpənməyən heykəllərə yönələcəyi də qarşısı alınmaz bir məsələ olacaq. Təşəkkürüm bildirəm Elman Bey. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün qonağımız Müsavat Partiyasının başqan müavini Elman Fəttah idi. Biz ölkədə baş verən bir çox məsələlər barəsində, eyni ilə də Müsavat AXCP əməkdaşlığı barəsində danışırdıq. Növbəti görüşlərə dək, salamat qalın.